Qətl hadisəsi ilə bağlı gecə saatlarında qeydə alınıb Qaradağ rayonu Lökbatan qəsəbəsində qonşusu olan İskəndər adlı şəxsi qəsdə sağlamlıq ağır zərər vurma ilə və onun ölümü ilə nəticələnən hadisə baş verib ki, və bir hadisəni törədəndən sonra Rəşad Əmirov Yasamal rayon polis idarəsinə gələrək təslim olub və qətl hadisəsi törətməsini etiraf edib. Hazırda qeydə alınan cinayət işi üzrə araşdırmalar davam etdirilir. Müvafiq araşdırmaların nəticəsində əməlin hansı səbəbdən və təfərrüatların nədən ibarət olacağı açıqlanacaqdır. Meyxanaçı Rəşad Dağlı kimi tanınan Rəşad Əmirov Bakının Qaradağ rayonunda qətl törədib. Qalan News xəbər verir ki, meyxanaçının bıçaqladığı 79-cu il təvəllüdlü İskəndər Mehdiyev xeyli vaxt həbsxanada imiş və azadlığa yeni çıxıbmış. Hadisə isə İskəndərin Rəşad Dağlının arxasınca söyüş-söyməsi səbəb olub. Belə ki, Rəşad Dağlı İskəndərlə məsələyə aydınlıq gətirmək üçün onu görüşə çağırıb və bu gün səhər saat 05 radələrində hər iki şəxs yaşadıqları Lökbatan qəsəbəsində görüşüblər. Şəxsi münasibətlər zəminində baş vermiş münaqişə zamanı Rəşad Dağlı İskəndəri bıçaqlayaraq öldürüb. Hadisəni törədən 84-cü il təvəllüdlü Rəşad Əmirov polis tərəfindən saxlanılıb. Meyxanaçı Rəşad Dağlının qətlə yetirdiyi şəxslə bağlı bəzi detallar məlum olub. Qalan News xəbər verir ki, qətlə yetirilən İskəndər Mehdiyev Cinayət Məcəlləsinin 234.4.3-cü küllü miqdarda narkotik vasitələrin qanunsuz dövriyyəsi maddəsindən uzun müddət həbsdə olub. O təxminən 15 gün əvvəl cəzasını başa vuraraq azadlığa çıxıb.